Statusumla olan bacı və qardaşlarımız, xoş gördük. Hər birinizin, hər bir vaxtınız xeyir olsun. Deməli, Bərdənin Dəymədağlı kəndində Rövşən qardaşımız avto qəzada qılçaları qırılıbdır və ailəsini itiribdi, bir qızını itiribdi, bir oğlu hərbidə idi, təzə gəlibdi. Qardaşımızın gözünə mirvari suyu gəlibdi. Xahiş edirəm, bu qardaşımıza gəlin kömək eləyəyin. Allah kömək eləyən bacı və qardaşlarımızın canını sağ eləsin. Amin. Əziz həmvətənlər, əziz dostlar, əziz Fəqani Məmmədovun dostları, yardımsevər insanlar, heç bir şeyimə ehtiyac deyil. Mən, bax, ayağım 3 il 2 aydır belədir, fərq etməz. Əsas mənim gözümdür. Sizdən xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm, mənim gözümün əməliyyatı üçün kömək edin. Bunu demək də ağırdır, heç kəs əziyyət vermək olmur. Allah sizləri var eləsin. Allah Fəqani Məmmədovun canını sağ eləsin. Sizin kimi dostları var, güvənirik Fəqani Məmmədova və o cümlədən Fəqani Məmmədovun dostlarına güvənirik. Mənim gözümə əvəz eləyərsiniz. Allah sizləri var eləsin. Çox sağ ol. Sağ ol. Çox sağ ol qardaş. İnşallah Allah şəfa versin. Allah balana rəhmət eləsin. Həyat yoldaşına rəhmət eləsin. Xahiş edirəm, kimin gücünə çatırır kömək eləsin. 1500 manat pul lazımdır əməliyyata.